Əhali məsələlərinin izahı. İlk öncə 242-ci məsələyə baxırıq. Ölkədə iqtisadi cəhətdən fəal əhalinin 5,7 milyon nəfəri maddi istehsal, 2,7 milyon nəfəri isə qeyri-istehsal sahəsində çalışır. İşsizliyin 30% təşkil etdiyini bilərək ölkənin əmək qabiliyyətli əhalisinin sayını müəyyən edin. Siz bilirsiniz ki, iqtisadi cəhətdən fəal əhali və işsizlər ikisi birlikdə əmək ehtiyatı sayılır və burada da iqtisadi cəhətdən fəal əhali verilib, işsizliyin faizi verilibdir. Əmək ehtiyatının ümumi sayını istəyir də 100%. Yəni X burada əmək ehtiyatı 100%-dir. Və burada digər tərəfdən isə 5,7 milyonun üstünə 2,7 milyonu gəlirəm ki, bu iqtisadi cəhətdən fəal əhalinin sayını tapam. O da eləyir 8,4 milyon nəfər. 8,4 milyonu 70% götürək də. Çünki işsizlik 30% daxil. Burada tənasüb qururuq. 8,4 milyon 70%. X də bərabərdir. 8,4 milyonu vururuq 100-ə, bölürük 70-ə. O da eləyəcəkdir 12 milyon nəfər. Növbəti sual, 243-cü sual. Bu da eynən bu qaydadır. Ölkənin əmək qabiliyyətli əhalisi 68% iqtisadi cəhətdən fəal əhalidir. 8 milyon nəfər isə işsizdir. Yəni 32%-i işsizdir. 8 milyon, yəni 32%. Yenə də əmək qabiliyyətli əhalinin sayını istəyir burada. Biz burada 8 milyonu götürürük 32%. X-i də götürürük 100%. Bax, bu 100% istəyir. Ümumi əmək qabiliyyətli əhalinin sayını istəyir. 8-i vururuq 100-ə, bölürük 32-yə. O da eləyəcəkdir təqribi 25 milyon. Təqribi deyəndə, yəni rəqəm olacaq 25 milyon nəfər. 244-cü suala baxırıq. 244-cü sualda ölkədə əhalinin sayı 8 milyon 265 min nəfər, illik təbii artım 66.120 nəfərdir. Hər 1000 nəfərə düşən təbii artımı müəyyən edin. Bu da çox sadə sualdır. 8 milyon 265 min nəfəri götürürük biz 66.120 nəfər, yəni ümumi mütləq artım göstərilibdir və 1000 nəfərə təbii artım nə qədər olduğunu tapmalıyıq. O da X götürürük. X də bərabərdir. 1000-i vururuq 66.120-yə, bölürük 8 milyon 265 min nəfərə. O da eləyəcəkdir 8 nəfər. Hər 1000 nəfərə təbii artım 8 nəfər. Yəni təbii artımın birinci tipidir. Növbəti sual, 245-ci sual. Urbanizasiya səviyyəsi 80% olan ölkədə əhalinin ümumi sayı 6 milyon nəfər, illik təbii artım 42 min nəfərdir. Şəhər əhalisi arasında hər 1000 nəfərə görə təbii artım 7 nəfər olarsa, kənd əhalisinin artımını müəyyən edin. Burada urbanizasiya səviyyəsinə görə biz şəhər əhalisinin payını tapırıq. Çünki bizdə şəhər əhalisi haqqında artım verilir. Baxı burada 1000 nəfərə 7 nəfər. Biz baxaq ki, şəhər əhalisi ümumi nə qədər artıbdır? Ki, illik artımdan, yəni 42 mindən də o şəhər əhalisini çıxanda biz kənd əhalisini tapa bilək. Burada yenə tənasüb qururuq. 6 milyon 100% götürürük, yəni ümumi əhalidir. Şəhər əhalisi də, yəni urbanizasiya 80%-dir. Urbanizasiya şəhər əhalisini buradan tapırıq. X də bərabərdir. 6 milyonu vururuq 80-ə, bölürük 100-ə. Buradan da aydın olur ki, 4 milyon 800 min nəfər şəhər əhalisi var. İndi şəhər əhalisinə görə artımı tapaq. 4 milyon 800 min nəfəri götürürük X, 1000-ə də 7 nəfər. Məsələmizdə verilibdir, təbii artım 1000 nəfərə 7 nəfərdir. X də bərabərdir. 7-ni vururuq 4 milyon 800 minə, bölürük 1000-ə. O da eləyir 33.600. Yəni şəhər əhalisinin ümumi artımı 33.600 nəfərdir. Ümumi illik artım da 42 min deyildimi? 42 mindən də çıxırıq 33.600-ü. O da eləyəcək 8.400. Yəni 8,4 min nəfər olacaqdır. Növbəti sual 246-cı sual. Urbanizasiya səviyyəsi yenə eyni sualdır, eyni sualdandır. 60%-dir. Ümumi əhalinin sayı 12 milyon nəfərdir. İllik təbii artım 60 min nəfərdir. İllik burada 60 mindir. Kənd əhalisi arasında hər 1000 nəfərə görə təbii artım 5 nəfər olarsa şəhər əhalisinin. İndi burada kənd əhalisi verilibdir. Amma urbanizasiya 60%-dirsə, deməli bunun 40%-i kənd əhalisidir. Tənasüb qururuq. 12 milyonu götürürük 100%. Bizə kənd əhalisi lazım olduğu üçün urbanizasiya 60%-də, kənd əhalisini də biz götürürük neçə? 40%. X də bərabərdir. 12 milyonu vururuq 40-a, bölürük 100-ə.
O da eləyəcək yenə 4 milyon 800 min nəfər. 4 milyon 800 min nəfər. İndi burada hər 1000 nəfərə kənd əhalisi 5 nəfər artıq deyər. 4 milyon 800 min nəfəri götürürük x, 1000-ə də götürürük 5 nəfər. X də bərabərdir yenə 4 milyon 800 mini vururuq 5-ə, bölürük 1000-ə. O da eləyəcək 24 min nəfər. 24 min nəfər. Bu kənd əhalisidir. İndi bizdən şəhər əhalisinin artımını istəyirsə 60 mindən çıxırıq 24 minini. 24 mini. O da eləyəcək necə? 36 min nəfər. Yəni şəhər əhalisinin artımı 36 min nəfər olacaqdır. Növbəti sual 247-ci sual. Ölkədə əhalinin sayı 80 milyon nəfərdir. Bir ildə ölkədə doğulanlar 1,9 milyon, ölənlər isə 0,7 milyon nəfərdir. Hər 1000 nəfərə düşən təbii artımı müəyyən edin. Burada doğulanla ölən arasında birinci fərqi tapırıq. 1,9 milyondan çıxırıq 0,7 milyonu. O da eləyəcək 1,2 milyon. Yəni təbii artım, daha doğrusu əhalinin ümumi artımı 1,2 milyon nəfərdir. Ümumi əhalinin sayı 80 milyondur. 80 milyona biz 1,2 milyon götürürük və 1000 nəfərə təbii artım istədiyi üçün 1000-ə də x götürürük. Yenə tənasüb qururuq. X bərabərdir 1,2 milyonu vururuq 1000-ə, bölürük 80 milyona. Və buradan da cavabımızı alırıq ki, cavab da eləyir 15 nəfər. 15 nəfər. Növbəti sual 248-ci sual. Ölkədə əhalinin sayı 100 milyon nəfərdir. Bir ildə ölkədə doğulanların sayı 2,8 milyon, ölənlər isə 1,6 milyon. Hər 1000 nəfərə düşən təbii artımı müəyyən edin. Yenə də eyni qayda ilə doğulanla ölənin fərqinə baxırıq. 2,8-dən 1,6-nı çıxırıq, eləyir yenə 1,2. Yenə tənasüb qururuq. 100 milyona 1,2 milyon, 1000-ə isə x nəfər. Hər 1000 nəfərə nə qədər əhali düşdüyünü tapırıq. Növbəti 249-cu suala baxırıq. 249-cu sualda isə ölkədə əhalinin sayı 8 milyon 265 min nəfər, təbii artım isə hər 1000 nəfərə 8 nəfərdir. İndi illik mütləq artım istəyir bizdən. Ona görə tənasübü quranda biz 8 milyon 265 min nəfəri götürürük x nəfər, 1000-ə isə götürürük 8 nəfərə. Yenə burada çarpaz vururuq. X bərabərdir. 8-i vururuq 8 milyon 265 min nəfərə, bölürük 1000-ə. Yəni bu qayda ilə həll edirik. 250-ci suala baxırıq. Ölkədə əhalinin sayı 8 milyon 800 min nəfər, təbii artım hər 1000 nəfərə 11 nəfər. Yenə eyni qayda ilə 8 milyon 800 min nəfəri x, 1000-ə isə 11 nəfər götürürük. Sonra 51-ci suala baxırıq. 251-ci sualda burada mənfi verilib, çaşdırmayaq özümüzü. Deyir ki, A regionunda əhalinin ümumi sayı ilin əvvəlində 130 milyon nəfər və təbii artım isə hər 1000 nəfərə mənfi 2 nəfərdir. Və ilin sonunda əhalinin sayını müəyyən edin. Burada fikir verirsinizmi? Mənfi 2 verilibsə, deməli ilin sonunda əhalinin sayı azalacaqdır. Tənasüb qururuq. 130 milyona x, 1000-ə isə mənfi 2 götürürük. 1000-ə isə mənfi 2 götürəcək. Yenə burada çarpaz vurmadan istifadə edirik və əhalinin x bərabərdir. Mənfi 2-ni vururuq 130 milyona və bölürük 1000-ə. O da eləyəcəkdir 260 min. O da eləyəcək 260 min. Amma mənfi 260 min. İndi biz ilin sonunda əhalinin sayını tapmaq üçün 130 milyondan 130 milyon üstünə gəlməyəcək. İlin sonunda əhalinin sayı artmalı deyil. Amma burada mənfi daxı azalma gedib. 260 mini cavabını çıxacaq. Yəni budur, cavabımız budur. Sonra növbəti sual 252-ci sual. Ölkədə dəmir yollarının ümumi uzunluğu 2000 kilometr, orta sıxlığı isə 400 metr bölmüş kvadrat kilometrdir. Ölkədə əhalinin orta sıxlığı 100 nəfərdirsə, ölkədə əhalinin sayını müəyyən edin. Əgər yolun uzunluğu verilibdirsə, yolun sıxlığını tapmaq üçün sıxlıq bərabərdir yolların uzunluğu bölünsün ərazinin sahəsinə. Və biz burada yolların uzunluğu verilibdir, orta sıxlıq veribdir, ərazinin sahəsini tapmalıyıq. Ərazinin sahəsi yoxdur bizdə. Ona görə də 20 mini
20.000-i bölürük 400-ə. O da eləyəcəkdir 50. Bunu da vururuq. Hər 1000 kvadrat kilometrə götürülür axı yolların uzunluğu. Onu da vururuq 1000-ə. O da eləyəcəkdir 50.000. Biz tapdıq ki, ərazinin sahəsi 50.000 kvadrat kilometrdir. Əhalinin sıxlığı isə burada verilibdir 100 nəfər. Əhali sıxlığının düsturu isə sıxlıq bərabərdir əhalinin sayı bölünsün ərazinin sahəsinə. Ərazinin sahəsinə. Və burada da əhalinin sıxlığı 100 nəfər verilibdir, ərazinin sahəsi verilibdir. Əhalini tapmaq üçün 50.000-i vururuq. Yəni bu düsturda yerinə qoysaq, ərazinin sahəsi var, əhalinin sıxlığı var. Əhalinin sayını tapmaq üçün, yəni bu x-i tapmaq üçün ərazinin sahəsini əhalinin sıxlığına vururuq. Yəni bu 100-ə vuracaq. O da eləyəcəkdir 5 milyon nəfər. Əhalinin ümumi sayı 5 milyon nəfər olacaqdır. 253-cü sualda eynən bu qaydada dəmir yollarının sıxlığı verilibdir və yolların uzunluğu verilibdir. Yenə 32.000-i biz böləcəyik 400-ə, o da eləyəcəkdir 80, vuracaq 1000-ə, eləyəcəkdir 80.000 kvadrat kilometr. 80.000 kvadrat kilometr, yəni ərazinin sahəsi və ölkədə əhalinin sayı verilibdir bu dəfə. Orta sıxlığı tapmaq üçün əhalinin sayını, yəni 8 milyonu bölürük 80.000-ə. O da eləyəcəkdir 100 nəfər. Yəni əhalinin sıxlığı 100 nəfər olacaqdır. Növbəti sual, miqyas 1 bölünsün 20 milyon olan xəritədə ölkə ərazisi 4 kvadrat santimetrlə göstərilmişdir. Yəni biz burada ölkənin həqiqi sahəsini tapmalıyıq. Həqiqi sahəsini tapmaq üçün 20 milyondakı sıfırları silməliyik biz. 20 milyonda 5 dənə sıfırı silirik. Və bizdə qalır ki 1 santimetrdə 200 kilometr. Və sahə verilibdir. Bu sahəni 200 kilometr. Və bu sahəni, həqiqi sahəni tapmaq üçün, xəritədəki sahəyə görə həqiqi sahəni tapmaq üçün miqyası kvadrata yüksəldirik. Vururuq 4 kvadrat santimetrə. Vururuq 200 kvadrat kilometri kvadrata yüksəldirik. Yəni 4-ü vuracaq 200-ün kvadratına. O da eləyəcək 160.000. Yəni ərazinin sahəsini tapdıq ki 160.000 kvadrat kilometrdir. Sonra ərazinin sahəsi var və əhalinin burada sayı da verilibdir 12 milyon nəfər və əhalinin sıxlığını tapmaq üçün əhalinin sayını, yəni 12 milyonu biz böləcəyik ərazinin sahəsinə 160.000-ə və məsələni bu formada həll edəcəyik. Növbəti məsələdə eynən bunun kimi burada 1 bölünmüş 25 milyondur və hər xəritədə sahə 8 kvadrat kilometr göstərilibdir, kvadrat santimetr göstərilibdir. Əhalinin sıxlığı da 80 nəfərdir. Regionda əhalinin ümumi sayını tapaq. 25 milyondan 5 sıfır silinir. 250-ni kvadrata yüksəldib 8-ə vururuq. 250-ni kvadrata yüksəldib 8-ə vururuq. Yenə əhalinin sıxlığı düsturunda sıxlıq düsturu necə idi? Sıxlıq bərabərdir əhalinin sayı bölünsün ərazinin sahəsinə. İndi burada əhalinin sayı yoxdur. Ərazinin sahəsini vururuq 80-ə, əhalinin sayını tapmış oluruq. 256-cı suala baxırıq. Ölkə əhalisinin sayı 35 milyon nəfərdir. İqtisadi cəhətdən fəal əhali onun 45%-nə, işsizlər isə 7%-nə bərabər olarsa, əmək qabiliyyətli əhalinin sayını tapın. Ümumi əhali 35 milyondur. İqtisadi cəhətdən fəal əhali 45% və bir də işsizlər 7%. Bunların ikisinin cəmi eləyəcəkdir 52%. Yəni ki, bunlar əmək ehtiyatıdır. Əmək qabiliyyəti əhalidə də. Yəni biz 35 milyonun 52%-ni tapacaq. 35 milyonu götürürük 100%, x-i də götürürük 52%. Yəni biz əmək qabiliyyətli əhalinin nə qədər olduğunu bu formada tapırıq. O da təqribi eləyəcək 18,2 milyon nəfər. Yəni bu əmək qabiliyyətli əhalidir. İsveçrədə əhalinin milli tərkibinin 65%-ni almanlar, buraya yazırıq 65%-i alman, sonra 19%-i fransız, 19% fransız və 10%-i İtalyandır. 10% də İtalyan.
Yerdə qalan əhalinin, xalqların sayını müəyyən elədir. Biz burada toplayırıq. 65-in üstünə 19, üstünə də 10 gəlirik. O da eləyəcək 94%. 94% burada bu xalqlar yaşayır. Və yerdə qalır burada 6%. Bizə 6% lazımdır. Yəni digər xalqlar lazımdır. Ümumi əhalinin sayı da burada 7,2 milyondur. 7,2 milyonu biz 100% götürürük. X-i də götürürük 6%. Yəni bu digər xalqlar bizə lazımdır. O da eləyəcəkdir 432 min nəfər. 432 min nəfərdə digər xalqlar təşkil eləyəcəkdir. Növbəti suala baxaq. 258-ci sual. Burada yenə Belçikada əhalinin milli tərkibinin 55%-ni flamanqlar, 33%-ni valonlar təşkil edirdi. Ölkənin əhalisinin sayı 10,5 milyon nəfərdir və digər xalqların sayını müəyyən eləyək. Yenə 55-in üstünə 33 gəlirik, 88. Yerdə qalır 12%, yəni digər xalqlar 12%-dir. 10,5 milyonun 12%-ni tapacaq. Qəbələ rayonunda 2005-ci ildə əhalinin, şəhər əhalisinin sayı 11,6 min nəfər, 2009-cu ildə 32 min nəfər olmuşdur. Bu dövr ərzində şəhər əhalisinin orta illik artımını hesablayın. Biz birincisi çıxırıq. 32-dən 11,6 mini çıxırıq. 32-dən 11,6 mini çıxanda 20,4 min nəfər eləyir. Və keçən dövr ərzində deyir də, bu dövr də 4 ildir. Yəni 2009-dan 2005 çıxanda 4 il eləyir. Və 20,4-ü bölürük 4-ə. O da eləyəcək 5,1 min nəfər. 260-cı suala baxırıq. 260-cı sualda Qərbi Avropada əhalinin sayı 190 milyon nəfər, əhalinin təbii artımı hər 1000 nəfərə 1 nəfərdir. Şərqi Avropada isə əhalinin sayı 295 milyon nəfər, hər 1000 nəfər isə -1-dir. Qərbi Avropada illik təbii artım Şərqi Avropadan neçə min nəfər çox olduğunu tapaq. Birində azalma gedib, birində isə artım gedəcəkdir. Və ilk öncə Qərbi Avropanın əhalisini tapaq. 190 milyonu X götürürük, 1000-ə isə 1 nəfər götürürük. Və buradan aydın olur ki, əhalinin sayı 190 min nəfər artıbdır. Burada, Qərbi Avropada. Buraya yazaq, Qərbi Avropa. İndi Şərqi Avropaya baxırıq. Şərqi Avropada isə əhalinin sayı 295 milyondur. 295 milyondur. Bunu da X götürürük. 1000 nəfərə isə artım burada -1 nəfərdir. 1000 nəfərə -1-dir. Yəni azalma gedibdir də. X də bərabərdir -295 min nəfər. Azalacaq axı burada. İndi sizə deyir ki, Qərbi Avropadakılar Şərqi Avropadan nə qədər çoxdur. Ona görə 190 mindən çıxacaq nəyi? -295 mini. Mənfi daxı buradakı rəqəm. 190 mindən çıxırıq, -295 min, o da eləyəcək 485 min nəfər. 485 min nəfər. Yəni ki, Qərbi Avropanın əhalisi Şərqi Avropadan 485 min nəfər çoxdur. Şərqi Avropada əhalinin sayı 296 milyon nəfərdir. Hər 1000 nəfərə görə təbii artım -1-dir. Demoqrafik göstəricilərin dəyişmədiyi şəraitdə 5 ildən sonra regionda əhalinin sayı neçə min nəfər olacaqdır? Yəni bu da eyni qayda iləndir. 296 milyonu biz götürürük X. 296 milyonu götürürük X. 1000-ə isə götürürük -1 nəfər. -1 nəfər. O da aydın olur ki, X X bərabərdir -296 min. Burada əhali azalması müşahidə olunur da. 5 ildən sonra deyir. 5 ildən sonra dediyi üçün 296 mini vururuq 5 ilə. O da eləyəcəkdir -1 milyon 480 min. O da eləyəcək 1 milyon 480 min. Və 5 ildən sonra əhalinin sayı neçə nəfər olacağını tapmaq üçün 296 milyon daha doğrusu 296 milyondan çıxırıq 1 milyon 480 mini. Və biz yəni niyə çıxdıq? Çünki burada azalma müşahidə olunur. Mənfidə axı azalma müşahidə olunacaqdır. Növbəti sualda A ölkəsində əhalinin sayı 63,3 milyon nəfərdir. Hər 1000 nəfərə görə düşən təbii artım 4 nəfərdir. B ölkəsində isə bu rəqəmlər müvafiq olaraq 62,7 milyon,
və 4 nəfərdir. A ölkəsində əhalinin illik təbii artımı B ölkəsindən neçə min nəfər çox olduğunu müəyyən edin. İndi ilk öncə A ölkəsini tapırıq. A ölkəsində 63,3 milyondur. 63,3 milyonu x, mini isə 4 nəfər götürürük. X də bərabərdir. 4'ü vururuq 63,3 milyona, bölürük 1000'ə. Buradan A ölkəsininkini tapırıq. A ölkəsininki də o da eləyəcəkdir 253.200. 253.200 edəcəkdir. Bu A ölkəsidir. İndi B ölkəsinə baxırıq. B ölkəsində isə əhali 62,7 milyondur. 62,7 milyonu götürürük x. Yenə burada da təbii artım 1000 nəfərə 4 nəfərdir. X də bərabərdir. Yenə 62,7 milyonu vururuq 1000'ə, bölürük nəyə? 62,7 milyonu vururuq 4'ə, bölürük 1000'ə. O da eləyəcəkdir 250.800. 250.800. Sonra bunları bir-birindən çıxacaq. Yəni 253.200-dən 253.200 çıxılsın 250.800 və biz cavabımızı tapırıq ki, A ölkəsi B ölkəsindən neçə nəfər təbii artımı çoxdur. Növbəti sual, A ölkəsində əhali 81,8 milyon, hər 1000 nəfərə təbii artım -2'dir. B ölkəsində isə bu göstəricilər müvafiq olaraq 60,8 milyon və hər 1000 nəfərə -1'dir. A ölkəsi B ölkəsinə təbii azalması arasında fərqi müəyyən edin. İkisində də azalma müşahidə olunur. Eyni qayda ilə 81,8 milyonu x, 1000'ə isə -2. Və burada baxırıq ki, nə qədər əhalinin artımı müşahidə olunub, azalması daha doğrusu müşahidə olunub. Eynən də B ölkəsini. Sonra aldığımız cavabları bir-birindən çıxırıq. Aldığımız cavabları bir-birindən çıxandan sonra fərqi tapmış olacaq. 264-cü sual. Latin Amerikasında 90-cı ildə əhalinin sayı 450 milyon nəfər, 2010-cu ildə 585 milyon nəfər olmuşdur. Hər 1000 nəfərə görə təbii artım 17 nəfər olduğunu, orta illik təbii artım 17 nəfər olduğunu nəzərə alaraq, keçən müddət ərzində əhalinin sayının miqrasiya hesabına neçə milyon nəfər olduğunu tapırıq. Bu ötən il dediyimiz 1990-2010-cu il. 20 il aralarında fərq var. Burada yazırıq ki, 20 il fərq var, yəni bu müddət ərzində. Və orada artım nə qədər olubdur? Burada nə edirik? 585 milyondan çıxırıq 450 milyonu. O da eləyəcəkdir 135 milyon nəfər. 20 ilə görək nə qədər artım olubdur? 135 milyonu bölürük nəyə? 20'yə. 135 milyonu 20'yə böləndə o da eləyəcəkdir 6.750.000 nəfər. 6.750.000 nəfər. Bunu tapdıq. Daha sonra isə deyir ki, və hər 1000 nəfərə olan təbii artım 17 nəfər olduğunu nəzərə alaraq keçən müddət ərzində miqrasiya hesabına artımını. İndi burada ilk rəqəmi 450 milyonu götürürük. Neçə? 6 milyon, 4 milyonu götürürük x, daha doğrusu x, 1000'ə isə 17 nəfər. Və x də bərabərdir 450 milyonu 17'yə vurub 1000'ə bölürük və aldığımız cavabı eləyəcək 7.650.000 nəfər. 650.000 nəfər. Daha sonra bu rəqəmləri bir-birindən çıxırıq. 7.650.000-dən çıxırıq 6.750.000 çıxırıq. Və burada nə edəcəyik? Bir-birindən çıxdıq, aldıq 9.000 nəfər. 90.000 nəfər daha doğrusu. 90.000 nəfər. Və aldığımız rəqəmi də vuracaq 20 ilə. Yəni 90.000'i vuracaq 20 ilə. Daha doğrusu vuraq 20 il. O da eləyəcək neçə? 18 milyon eləyəcəkdir. 18 milyon. Daha sonra gəlirik növbəti suala. Deyir, ölkədə əhalinin, ölkə təsərrüfatının birinci, ikinci sektorunda çalışanlar 6 milyon nəfər olmaqla əmək ehtiyatlarının 25%-ni təşkil edir. Əmək ehtiyatları ölkə əhalisinin 60%-ni təşkil edirsə, əhalinin mütləq sayını müəyyən edin. Ümumi əhalinin sayı nə qədərdir, bunu bilmirik. İlk öncə burada yenə tənasüb qururuq. 6 milyon nəfər, 6 milyon əmək ehtiyatıdır. Birinci, ikinci sektorda çalışan əmək ehtiyatının 25%-ni təşkil edir. 6 milyonu 25% götürürük. Əmək ehtiyatını tapmaq üçün x-də 100% götürürük. X-də
100%. Və buradan aydın olur ki, burada əmək ehtiyatı, yəni ki, birinci, ikinci sektorda çalışan əhali 6 milyon nəfərdir də, düzdürmü? Buradan ümumi əmək ehtiyatını tapmalıyıq. Ümumi əmək ehtiyatı da x bərabərdir 6-nı vururuq 100-ə, bölürük 25-ə. O da eləyəcəkdir 2 milyon, 24 milyon. 24 milyon. 24 milyon. Yəni buradan aydın olur ki, bunlar əmək ehtiyatıdır. 24 milyon əmək ehtiyatıdır. Əmək ehtiyatı da ölkə əhalisinin 60%-ni təşkil eləyir və bizdən də əhalinin mütləq sayını hesablayır. Ona görə 24 milyonu biz götürürük 60%, 24 milyonu 60%'dir. İkisi de götürürük 100%. Və buradan da aydın olur ki 24 milyonu 100'ə vurub 60'a böləndə o da eləyəcəkdir 6 milyon nəfər. Daha doğrusu 40 milyon nəfər, 6 milyon deyirəm. 40 milyon nəfər edəcəkdir. Növbəti sual da onun kimidir. Ölkədə əhalinin 40 milyon nəfərdir. Əhalinin 60%-i əmək ehtiyatıdır. Yəni 40-ın 60%-ni tapırıq biz. 40-ın 60%-ni tapanda 40-ı vururuq 60'a bölürük 100'ə ki görək əmək ehtiyatı nə qədərdir burada. O da eləyəcəkdir 24 milyon nəfər. Sonra deyək ki, əmək ehtiyatlarının 75%-i 3-cü, 4-cü sektorda çalışır. 1-ci, 2-ci sektorda çalışanların sayını, yəni 25%-ni tapdırdı. Əgər bunun 75%-i 3-cü, 4-cü sektorda çalışırsa 25%-ni tapmalıyıq. 24 milyonu götürürük 100%, x-i də götürürük 25%. X də bərabərdir 6 milyon nəfər. 267-ci sual. Ölkədə əhalinin sayı 62 milyon 850 min nəfər. İllik təbii artım 1000 nəfərə 4 nəfərdə. Əhalinin sayının illik artımı 0,6% olarsa, onun mexaniki artımını tapın. Burada yenə tənasüb qururuq. 62 milyon 850 min nəfərə 850 min nəfərə x, minə isə 4 nəfər götürürük. Və tapırıq ki, burada x də bərabərdir 251.400. 251.400'dür. Və burada 62 milyon 850 minin indi 0,6%-ni tapırıq ki, yəni artım burada nə qədərdir? Əhalinin sayının illik artımını tapaq da burada. Ona görə də 62 milyon 850 minin 0,6%-ni tapaq. 0,6'ya vuraq bölək 100'ə. O da eləyəcəkdir 377.100 nəfər. Sonra da bunları bir-birindən çıxaq. 377.100 nəfərdən çıxırıq 251.400 nəfəri. O da eləyəcəkdir 125.700 nəfər. 125.700 nəfər olacaqdır. Və sonuncu məsələ, ölkədə əhalinin sayı ilin əvvəlində 52 milyon 185 min nəfər. 52 milyon 52.185,2 min nəfər. İlin sonunda isə 52.218,5 min nəfər olmuşdur. Əhalinin sayı miqrasiya hesabına 12,9 min nəfər artmışdırsa, təbii artımı il ərzində müəyyən edin. Ölkədə əhalinin sayını bir-birindən çıxırıq. 52.218,5 mindən 52.185,2 min nəfəri çıxırıq və aldığımız rəqəm əhalinin artımı daxı və oradan yenirik 33,3 alırıq. 33,3-dən də 12,9 mini çıxırıq və təbii artımı tapmış oluruq.